Səhər saatlarında şimal bölgəsində müşahidə olunan güclü külək daha çox Xaçmaz rayonunda hiss olunub. Nərman Nərmanov küçəsində yerləşən 5 mərtəbəli yaşayış binasının damı uçub. Hadisə səhər saatlarında baş verdiyindən binanın həyətində kimsə olmayıb. Elə buna görə də sakinlərdən xəsarət alan olmayıb. Hadisə yerinə aidiyyatı qurumların əməkdaşları cəlb olunub. Fəsadların aradan qaldırılmasına başlanılıb. Rayon Kommunal Təsərrüfatının İdarəsinin işçilərlə birlikdə baş vermiş hadisəni, nəticələrini aradan qaldırırıq. Qımılqışlaq kəndində bir evin dam örtüyünə ağac aşıb, yarası vəziyyətə düşüb. Xaçma şəhəri Üzeyir Hacıbəyov küçəsi, Əlif Hacıyev küçəsində dam örtüklərini ümumiyyətlə yararsız vəziyyətə salıb. Bundan başqa güclü külək ağacları da kökündən çıxarıb. Gəldim, gördüm ağac yoxdur, bura keçdim bu yana. Kötükü qopardı, zaboruyu darbazanı, devamı zaboru aparım yana. Rayon mərkəzi ilə yanaşı güclü külək kəndlərdə də fəsadlar yaradıb. Bir neçə fərdi yaşayış evinə ciddi ziyan dəyib. Elektrik enerjisinin verilişində problemlər yaranıb. Xüsusilə dəniz kənarı kəndlərdə elektrik enerjisi kəsilib. Şəhər ərazisindəki elektrik enerjisi bərpa olunub. Əsasən də dəniz qırağı kəndlərimizdə elektrik enerjisinin verilməsi istiqamətində hal-hazırda işlər aparılır. Qudat şəhərində elektrik enerjisində fasilələr olub, hal-hazırda bərpa işləri davam etdirilir. Yaxın saatlarda elektrik enerjisi ilə təmin olunacaq. Hazırda müvafiq qurumların əməkdaşları ərazilərdə fəsadların aradan qaldırılması ilə məşğuldur. Vətəndaşlara dəyən ziyan hesablanır.